Texnodatdan hər kəs salamlar dostlar, xoş gördük hamınızı. Bugün sizlərə Android cihazınızda YouTube-dan videonu musiqi kimi dinləmək üçün bir proqram göstərəcəm. Bu proqramın adı Stream adlanır. Bəlkə də artıq bir çoxlarınız bu proqramdan istifadə etmişsiniz və ya bir çoxlarınızın bu proqramdan xəbəri yoxdur. Ona görə bugün sizlərə bu proqramı göstərmək qərarına gəldim. Bu proqram çox rahat bir proqramdır, yəni mən də çox vaxt istifadə edirəm proqramdan. Deməli, belə proqrama daxil olduq və burada reklamlar da var təbii ki, gördüyünüz kimi. Və burada axtarış bölməsini deyək ki, istədiyimiz hər hansı bir musiqini yazırıq. Mən Nokia Pride Sounds-dan bir musiqi qoyacağam nümunə olaraq sizlər üçün, həm də ki, videoda hüquq mühafizələri pozulmasın deyə. Deməli, belə burada bir mahnını seçirik və kiçik bir pəncərədə həmin mahnı, belə deyək də, bizə göstərilir. Həm də bununla yanaşı biz onu musiqi kimi də dinləyirik. Və beləliklə də bunu qoşduqdan sonra biz istədiyimiz bir yerə daxil ola bilərik və bu videonu da deyək ki, hər hansı bir istədiyimiz yerə belə deyək də, apara bilərik, idarə edə bilərik və ya burdan onu deyək də, musiqini ləğv eləyə bilərik, dayandıra bilərik və hətta kilidə saldıqda belə musiqimiz dayanmır və ekranda, kilid ekranımızda da belə bir pəncərə əmələ gəlir və bu da bizim o qədər də belə deyək də, enerjimizdən çox da aparmır ən azından demək olar, belə yəni qənaətə gəlmək olar. Amma beləliklə də musiqilərimizi rahat şəkildə dinləyə bilərik. Heç bir problem yaşamadan siz də YouTube-dan istədiyiniz musiqini dinləyə bilərsiniz çox rahat bir şəkildə. Telefon cibinizdə, qulaqlıq isə qulağınızda. Belə deyim dostlar və rahatlıqla da siz musiqiləri YouTube-dan rahat bir şəkildə dinləyə bilərsiniz. Bu da YouTube-dan musiqi dinləmək üçün daha bir proqram deyə bilərəm. Belə göstərmək istədikləri bunlardan ibarət idi. Yükləmə linki videonun açıqlama bölməsində var. Daxil olub oradan yükləyərsiniz. İzlədiyiniz videoları dostlarınızla paylaşmağı unutmayın. Kanalımıza abunə olun və biz səhifəmizdən izləməyə davam edin. Sağ olun dostlar.